Azərbaycanın ilk inklüziv incəsənət məktəbində əlilliyi olan şəxslərin əl işlərindən ibarət sərgi açılıb. Əsas məqsəd əlilliyi olan şəxslərin cəmiyyət inteqrasiyası və onların bərabər hüquqlu yaşayış təminatına zəmin yaratmaqdır. 4 saylı dost mərkəzində gerçəkləşdirilən açılış mərasimində incəsənət nümunələrinin sərgi satışı da təşkil olunub. Olduğu qədər də zəhmət tələb edən əl işlərinin memarları fiziki məhdudiyyətli şəxslərdir. Bugündən 4 saylı DOST mərkəzində yerləşən İnklüziv İncəsənət Məktəbində açılan sərgidə milli ornamentlərlə bəzədilmiş əl işləri ilə yanaşı gündəmimizlə səsləşən portretlərə, əşyalara da rast gəlinir. Toxumaya gedirdim, sonra toxumadan çıxdım, sonra keçdim rəssamlığa. Rəssamlıqda da ki, kağız üzərində və ketan üzərində orada əl işim var. Burada öyrəndiklərimi istəyirəm evdə davam edim. 3 ay ərzində keçirilən kurslarda fiziki məhdudiyyətli şəxslərə rəsim, toxuculuq və ağac üzərində oymaçılıq öyrədilib. Həm stres atmaq üçün, həm maddi qazanç üçün, həm rahatlıq üçün çox gözəldir. Yaxşı öyrəndikdən sonra digər əlillərə də bir müəllimlik etmək olar. Mən toxuculuğun sirlərini burada fiziki məhdudiyyətli gənclərə öyrədərkən hər yaşda tələbələrim var. Toxuculuğun sirləri onlara stimul verir. Bir daha həyata qaytarır, bir daha onlara həyat eşqiyə verir. Yaşım gəlsin, oxusun gəldi. Bir də daxta sənədini. Dostlar tapdım özümə. Əlilliyi olan və əlilliyi olmayan şəxsləri bir araya gətirən layihə incəsənətə marağı olan fiziki məhdudiyyətli şəxslərin məşğulluğunun təmini baxımından vacib hesab olunur. Əlillərimizin, əlilliyi olan qadınlarımızın, digər həssas kateqoriyada olan şəxslərimizin cəmiyyətə inteqrasiyası çox önəmlidir əlbəttə ki və onların məşğulluğunun bu və ya digər təmin olunması, onların maliyyə təminatının formalaşması, ailələri üçün gəlirlərin əldə olunması çox vacibdir bizim üçün. 3 gün ərzində keçiriləcək sərgidə nümayiş olunan əsərlərin satışı da nəzərdə tutulub. Satışdan toplanan vəsait tələbələrə veriləcək. Nailə Həsənova, Zöhrə Şirinov, ATV Xəbər.